Dur sen. Neyle mi şemeyi? Uşağın paltalarına para vermiş hem de. Ha? Bəs deyirdin benim Mələk adında kızım yoktu. Ne tez unuttun? Bu sözleri ben dememiştim ha, sen demiştin. Ha demiştim. Onda əsəbiydim. İndi... Ne indi? Ha? Azad ne indi? Ne sana? Bağla bu söhbəti. Sen benim sualıma cevap ver. Niye paltarları aparmışsan ha? Neyine məliyəm? Getdim gördüm nazik paltarından əsə-əsə gəlib məktəbə. Ürəyim ağrıdı. Ama onsuz da onlar bizim cəzamızı çəkirlər də. Yox, axır vaxtlar səndən gözüm su içmir. Deysən onu da bilmirsən, ne onu? Yaman meyillənmişsən o tərəfə. Ana! Nədir? Bəlkə düz demirəm? Ne vaxt Nərgizin adını çəkirəm, vurursan ağzımın üstündən. İstəmirəm onun adı bu evdə çəkilsin. Vəssalam! Başqa heç bir məna axtarma. Mən məna axtarmıram. Sən özümü şübhəli aparırsan. Ana, xahiş edirəm, çıx otaqdan. Çıxıram. Ha, bir də o durnadır, Hacı Leyləkdir, nədir? Onu da rəddələ çıxsın, geçsin evdən. Yeki kişi səni. Acıqlı qızla niyə çıxırsan? Ona nə günah var? Adam baxanda iyrənir onun üzünə. Sən alı bəs deyə. Çıx, ana, çıx. Ana, bunu mənə sən gətirmişsən. Ata. Bax, görürsən, sən də deyirsən, atam məni çox istəmir. Bunların hamısını atan gətirib. Deməli, ata məni çox istəyir, hə, ana? Hə, qızım. Bir də heç vaxt ağlama, yaxşı? Mənim gözəl qızım.
Neyse. Dur gide yemeğimizi yiyelim. Size söz kar eləmir. Mən sizə neçə dəfə deyəcəm ki, murdar işlərinizə mənim uşağımı qatmayın. Tərlan, mən sənə demişəm mələyə qoşulma. Demişəm, deməmişəm. Bəsdir də, bəsdir onun zirzibillərini öz boynuma götürdün. Qalx yuxarı, mən də gəlirəm, qalx. Ana, mən qorxuram. Qorxma qızım, mən buradayım, qorxma. Hələ bu bunun qorxmuş aldı, hə? Gör qorxmasa neyniyər, bu gör qorxmasa neyniyər. Günah sizdə deyil ki, günah məndədir. Günah məndədir ki, düz otağıma qədər gedib çıxmışsınız. Üz vermişəm sizə. Gülzar, bir dənə köynəyə görə uşağa demədiyin söz qalmadı. Uşaqdır da, başa düşmür. Başa düşsə eləyər. Uşağıma sahib çıx. Bildiniz? Qurban olasınız Natiqə. Yoxsa sizi bir gün də olsun burada saxlamaram. İki qovar ki, bu qovaram buradan. Gəl qızım, gəl gedə. Hə, qaçın, bundan başqa nə bilirsiniz? Qaçın. Sən haradaydın? Hə? Cavab ver mənə. Tura! Demirəm cavab ver mənə. Sənlə deyiləm mən, hə? Bu nə saymamazlıqdır? Çağırıram cavab vermirsən, saymırsan sən məni. Nədir, nə istəyirsən məndən? Qışqırma üstümə, adam kimi danış məndən. Keçək səndən söhbət eləyəcəm, gəl. Mən bilirəm sən nə danışacaqsan. Tural, bəsdir. Mən sənin ananam. Danışığıma da fikir ver. Gəl, keç. Keç, danışacağım səndən. Keç! Nədir? Kimi istəmirsənsə, ged ondan çıx əsəbdir. Mənim üstümə gəlmə. Bu nə deməkdir, hə? Sən özümü kimi hesab edirsən? Sən kimsən, Tural, hə? Mən səni çox qudurtmuşam, ha? Bu nə danışıqdır sən məndən danışıqdır? Necə danışmalıyam? Həyatımı məhv eləmək insanla necə danışmalıyam mən, hə? Sən mənim sualıma cavab ver. Cavab ver. Sarayla nə hoqqalardan çıxmışsınız? Xəbərim var da, nəyi soruşursan dayı? Soruşmalıyam da. Mən sənin ananam, soruşmalıyam. Belə çox fikirləşən olmuşsan, övlad darğı. Gülşəni bir cür bədbəxt elədin. Tərlan üçün başqa ailəm. Mən də ki? Mən neynirəm sizə, sizin üçün eləyirəm. Mən sizə görə yaşayıram. Mənə heç kim varaqlı deyil. Bunu belə fikirləşirsinizsə, sizin günahınızdır, mənim yox. Doğrudan? Yaxşı, bizi qoydum qırağa. Bəs o birilər? Haçan gəlirəm evə cəmaatın gözündə bir dənə qorxu. Nə istəyirsən bu cəmaatdan, hə? Niyə üçün bu qədər nifrətlə doldu? Niyə insanların həyatını məhv eləmək istəyirsən, hə? Cəhənnəm olsunlar! Mənə heç kim maraqlı deyil, mənə siz maraqlısınız. Ona görə Sara ilə Tərlanı evləndirirsən? Mənim Sara ilə sənin münasibətindən heç bir xəbərim yox idi. İndi ki var. Nə olsun ki? Nəsə dəyişəcək? Mən güya tanımıram anamı. Hə, dinəndə nəsə dəyişəcək? Elə də bilirdim. Dayan. Sən istəsən də, istəməsən də, bu iş baş tutmayacaq, Tural. Mən o qızı sənə almayacam. İki dünya bir olar. Sara mənim olacaq. Sən icazə verməsən də, mən götürüb qaçacaq. Sən qələt eləyərsən, onu götürüb qaçarsan. El eləmə ki, səni göndərim atan yanına. Göndər. Göndər atamın yanına. Mən də Saranı götürüm, bir yerdə gedim. Tural! Nə Tural, nə, nə, nə? Bəsdir! Sən mənim həyatımı məhv eləyə bilməyəcəksən. Tural! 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 Ay Allah, mən necə eləyim, ha? Eşit, cəhənnəmi, anası deyib də.
sənə gətirirdim. Hə. Verə də burada yeyim. Elə bir az çıxartmışam. Qoy biraz üstünə. Yox, yeməsdin, rahat ol. Ay qız, az yeyir, ürəyin rahat qalmayacaq. Bəbəşkanız çox yesin. Rəhmət olsun. Deyirəm, yox da. Yazıq uşaq, ata deyə-deyə yatdı. Yaman darıxır, ay Nərgiz. Deyirəm, görəsən Azad niyə belə eləyir? Bilmirəm ki. Bilmirəm. Amma Mələk çox darıxır. Mən nə edəcəm bilmirəm. Bu işlərin axırı necə olacaq bilmirəm. Ay, bana belki zəng eləyəsən. Zəng eləyim? Zəng eləyim, nə deyim ay ana? Necə nə deyim ay bala? Götür zəng elə, tez elə görüm, tut. Yad adam deyil ki, ərindir də. Belki insafa gələr, ailəsinə barışar eləyər.
Uy, bağışla sən Allah. Bilmiyirdim yatıfsan. Nə olub, nə istəyirsən? Heç zat sənin telefona çağırırlar. Kimdir? Bilmirəm. Alo. Heç kim yoxdur ki burada? Babamın canı səni çağırırdılar. Demədi kim idi? Bilmədim. Bir dənə kişi idi. Həkim, bəs bizə nə vaxt bir yaxşı xəbər deyəsiz? Valla, bir söz deyə bilmərəm. Amma istəyirsiniz, siz burada gözləməyin. Biz özümüz sizə xəbər edirik. Yox, yox, nə danışırsınız? Biz elə burada gözləyərik. Nə deyim, necə istəyirsiniz? Şamil. Ana, Rəna, haradadır görüşən? Ay Şamil, qurban olun. Ay bala, elə bil ki, it nəfsinə gəlmişik. Mənə düzünü deyin. Neynəmsiz Gülşənə? Şamil, sən narahat olma. Valla, bilmədim. Şamil, qurban olun. Ayağı sürüşdü, yıxıldı yerə. Nə? Danışa bildin? Nə oldu, ay bala? Yenə xətirinə dəydi.
Daha danışmanın mənası yoxdur. Heç bir mənası yoxdur. Ana, onun öz həyatı var. Başa düşürsən. Elə bil, heç mən onun həyatında olmamışam. Heç nə başa düşmədim, ay bala. Danışmadın sən Azadla. Niyə başa düşmürsən, ay ana? Deyirəm, Azad öz həyatını yaşayır. Deyəsən, artıq evlənib. Nə deyirsən, ay bala? Necə nə evlənib? Bəlkə başa düşməmsən. Zəng eləyəndə telefonu bir qız götürdü. Ay qurban olum, bəlkə qonşusudur, bəlkə qohumudur. Bilmirəm, ayana, bilmirəm. Necə ola bilər bu? Deyirəm, anasını deməyəcəksiniz. Az nə danışırsan sən? Dəli olmuşsan? Belə şeyi Gülzara demək olar. Onu istəyirsən gəlsin burada, hay salsın. Buradan da bizi qollasınlar. Nə bilim, anası da bilməlidir də, mənə elə gəlir. Lazım deyil. İndi gələr səsin alar burada da başına. Sonra üç gün başımın ağrısından diyana bilmirəm. Səsi də o qədər gördü ki. Rəna, anam düz deyir. Heç kimə deməyək. Həkim gəlir. Həkim, Gülşən necədir? İcazə versiniz, heç olmasa 2 dəqiqə görüm. Heç bilmirəm sizə necədir. Necəyəm? Yaxşıdır Gülşən. Hə, ananın vəziyyəti yaxşıdır. Amma uşağı saxlaya bilmədik. Mən utanıram. Sən görəndə gör nətər, utanıb qızarıram. Mən qızarmışam. Hə? Buna bax, elə bir baş daşıdır. Baş daşıyıb adama baxır, amma cavab vermir. Vermir. Ədə, cəmaatda utanmırsan. Gedib pul almışsan ki, anam xəstədir. Məni öz variantlarıma qatırsa, öz zibil işlərimə qatırsa. Ay, səni savalasan dedektiv xəbər. Mənim zaman üçün xəbər. Sən get xəbərlər proqramında işlə. Sən öl aydın. Gülzar bilir hamısını. Bax, sənə indi zəng eləsə, ona nə cavab verəcəksən, hə? Xəbər. Mən niyə beyimi söndərsən, xəbər? Mən sənə 113 dəfə demişəm ki, ma sən ol, vurma. Bazım bilər, mən bilərəm. Düzdür, sən bazı ilə qardaşın arasına girmə.
Özüm bilərim, özüm zəng eləyərim. Hələ heç yaşından, başından utanmırsan, hə? Bugün soba qapı elçi gələcək. Sən elçilərin qabağında bugün də çıxacaqsən. Elçi? Hə? Nə danışır, az bu? Nə elçi, az? Aydın, anamdır da söz gəlişi dedi. Gəl gedək yat, çay verim için. Az. Görmü, sənə burada ciddi söhbət gedir, az. Özdə, yemək verməm əzinə elə çaydan basır səni. Gəzdə, az. Xəbər? Az, sən niyə mən papağımı yerə soxsan, az? Sağa kim gəlir, az elçi, hə? Kül olmasın sən başıma elə. Axmağım bir axmaq. Dilaram, mən nə dedim ki, hə? Soruşuram ki, oğlan kimdir, xəbəri mən kimə verirəm? Aydın, sən ala, gəl gedək yat. Dən, az. Kim olsa verirəm, geçsin. Nəyəmə lazımdır? O evdə yerin biraz alsın. Sadi getdi, ver. Şey. Səni sevən oğlansan, geyim kecimi sevən oğlansan, özünə baxansan, Sara belə deyil. Bir də ki, mən sənə Zəminənin qızını almaq istəyirəm. Kimi, Ayşəni? Hə, nədir ki? Pis qızdır bəyəm, boyu boyu var, yaşı yaşı var, uyğundur. Həm də atası da imkanlıdır. Hansı maşını istəsən, onu alacaq səncə. Mən də deyirəm, bu məndən niyə özür istəyir, hə? Sənə buymuş da deməli. Mama. Mən Sara'ya ümid vermişəm. Başa düşürsən bu nə deməkdir? Mən Sara'nı sevirəm. Sən nə danışdığını bilmirsən, Tural. Mən nə danışdığımı çox yaxşı bilirəm. Atam olsa söz verib də alacaq mənə maşın. Nə ilə alacaq? Hansı pulla alırsan atom maşını? Ay, başın nə istəmirəm. Atamdan heç nə istəmirəm. Səndən heç nə istəmirəm. Özüm işləyib alaram özümə maşın. Bu dəqiqə problem maşın deyil mənim üçün. Bir şey yadında saxla. Bu mənim həyatımdır, sənin həyatın deyil.
Mənim həyatıma qarışa bilməzsən. Mən necə istəyirəmsə elə yaşayaram həyatımda. Sən qələt eləyirsən, necə istəyirsə elə yaşayırsan. Tural, bura gəl. Sənin telefonuna gecədən niyə zəng çatmır, hə? Nə deməyim istəyirsən, Trof? Onsuz da özün hər şeyi bilirsən. Bilirəm. Amma ara qədər qaçmağa fikirləşirsən. Niyə uşaqlıq edirsən, hə? Bilmirəm, Trof. Bilmirəm, ürəyim partlayır. Belə telefonda olmaz. Üzbəüz danışmaq lazımdır. Gəlim, səni götürüm, həmişəki yerə gedək. Dərsə gedirəm. Dərsdən vacib bu məsələ, Sara. Gəlirəm taksiyla səni götürürəm. Evdən biraz geç çıxarsan. Səhra, anan qurban. Çay süzmüşəm. Gəl gedək iç. Hara gedirsən? Hara gedəcəm mən? Dərsə gedirəm. Anan qurban, bəlkə bugün də getməyəsən. Neçə gündə ağlamaqdan bir təhər olmuşsan. Rəngin də xoşuma gəlmir. Yıxılıb elə yersən, ana qurban. Bugün də getmə. Cəhənnəmə olsun. Niyə belə eləyirsən, Sara? Niyə belə eləyirəm? Səncə niyə belə eləyirəm? Siz güya mənim yaxşılığımı fikirləşirsiniz. Siz güya məni fikirləşirsiniz də, hə? Bibim o söz deyəndə heç birinizin səsiniz də çıxmadı. Sara, qurban olun. Nə deyirdik? Tanımırsan bebebi. Nə deyəcəkdik biz ona? Necə yəni nə deyərdik? Sizə mənim həyatım vacibdir, yoxsa bibimin sözü vacibdir? Sən deyə bilərdin ki, mən qızımı vermirəm. Amma sən də razı oldun. Mən razı oldum? Səhəri gün nənəni göndərmədim, geçsin danışsın Gülzarla. Nə oldu bəs? Nə dəyişdi? Gəlib yenə bibimin sözlərini dedi də o da. Allah məni öldürsün ki, mən də qurtulum siz də. Allah eləməsin, Sara. Qurban olun, belə danışma. Qurban olun, anan qurban. Hara gedirsən, Sara? Sara! Kimdən də bir xəbər çıxmadı. Kimdi? İşdəndir. Yəqin maraqlanırlar ki, niyə getməmişəm. Akitar, indi iş vaxtıdır. Hələ mən də onu deyəcəkdim. Sən də Gülşən sənin mənim üçün, hə? Niyə cavab vermirsən telefona? Valla... Gülşən xala, Şamil yanımdaydı, ona görə cavab verə bilmirdim. Necədir vəziyyət? Gülşən yanındadırsa, de götürsün telefonu. O məsələ nə oldu? Neyin adın? Telefon evdə qalıb, ey Gülşən xala. Biz xəstəxanadayıq. Rəna, nə xəstəxana? Nə olub Gülşənə?
məsələni həll elədin ona görə? Həll olundu deyəndə ki, elə bir vəziyyət yarandı ki, bir şey eləməyə ehtiyac qalmadı. Gülşən pilləkəndən yerə yıxıldı.